Azərbaycan Televiziyası Mədəniyyət Telekanalının təşkilatçılığı ilə keçirilən 2-ci Azərbaycan Xalq Mahnıları Festivalının 2-ci günü Gəncə şəhərində uğurlu konsert proqramı ilə başa çatıb. Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasında Ozan Qədim Musiqi Alətləri Ansamblinin və Göygöl Dövlət Mahnı və Rəqs Ansamblinin infasında Azərbaycan Xalq Mahnıları səsləndirilib. Konsertdə xalq artisti Şahnaz Haşımova və bir sıra başqa ifaçıların çıxışları tamaşaçılar tərəfindən rəğbətlə qarşılanıb. Nə gözəl ki, bu konsertin, bu festivalın daha doğrusu ikinci günü məhz Gəncədə nəzərdə tutulub. Gəncə öz qədimliyini, sənətə olan böyük sevgisini məhz bugünkü fəaliyyəti ilə ifadə etdi. Əlbəttə, xalqımızın milli mənəvi dəyərlərini qorumaq bizim hər birimizin mənəvi borcudur və biz bu borcu çalışacaq ki, layiqincə yerinə yetirək.